müxtəlif yerlərdə, müxtəlif səhnələrdə, bəzən bir dənə tək saz olub, bəzən tək balaban olub, bəzən orkestr olub, bəzən bir mahnı hətta filmin içinə gedib saraydakı kimi ki, Aşıq Məhbub da orada oxurlar, Apardı Sellər Saranı məşhur qətən orada oxurlar. Bəzən çox effektiv halətdə musiqi, çox pəs zəminədə, yəni həqiqi film musiqisi kimi yerləşibdir orada. Onun üçün orada da gözəl olubdur və bəlkə də bir belə aşıq musiqisi bir filmdə nəxşi olmaq bu üç dənə filmdə çox az olubdur. O filmlərdə hətta əgər mən görə bilmişəm, bu qədər aşıq musiqisinin nəxşin filmlərdə görə bilməmişəm. Aşıq sənəti Azərbaycanda ən geniş yayılmış musiqi sənət növlərindən biridir. Bilirsiniz ki, aşıq öz sənətində bir neçə yaradıcılıq sahəsini birləşdirir. Aşıq həm dünya görmüş elin obanın axsaqqalı olmaqla yanaşı, o həm şair, həm musiqiçi, həm rəqs icraçısı, həm dünya görmüş bir axsaqqal simasında həmişə xalqın arasında böyük etimada, böyük hörmətə sahib olmuşdur. Aşıq kəlməsi qəbləndən mütənasib ba, münasibat-ı istimai, feodali, ərbab rəiyyəti. O zamanlar bunu, o adama deyiblər ki, həm oxuyar, həm saz çalar, həm hərəkatım olsun, elə kəmən deyil, oynar, həm teat ünsürlərinin özündə cəm elə, dastan deyər, xeylər ənasuri hünərini özündə yığar. O zaman aşıq olaraq deyərdilər, amma indi vaxtı ki, gəlibdir, imkanı, ey belə hünəri bir yerdə yığmaq yoxdur, dənəsə o aşığın mənası qalıbdır orada, mühtəva əvəz olubdur. Türkiyədə əvvələn, saz ələ almaq üçün aşıq olmaq lazım deyil. Yəni, bunu bir hirfə kimi, bir sənət kimi çörəyimizi oradan qazanaq qəsd edilmir. Hər kəs ürəyində bir sözü vardır, onu sazla deyə bilsə, gedir bir saz alır və lazım də ki, gedə toylarda da şirkət eləyə, nə bilim, bir aşıq kimi dəstan da oxuya. Ona görə orada bir çox evlərdə saz var və hər kəs ürəyincə söylədiyi məzmurları çalıb oxuyur və onlar heç biri də aşıq adlanmırlar. Aşıq bəlkə də orada ancaq o sənətkarlardır ki, bu yoldan məişətləri təmin olur və o gələnəksəl aşıq kültürünü daşıyırlar, deyişmələr oxuyurlar, dastanlar bilirlər, toylara gedirlər. Bunlara aşıq deyilir. Qalanlar öz adları ilə səslənir və öz adları ilə məşğul olur, şəxs adları ilə. Mən belə inanıram ki, burada da belə bir halət güc verəcək. Yəni, bizim Azərbaycanımızda bəlkə də Aşıq Çəngiz son şəxsiyyət olsun ki, aşıq adını bir belə təhəbbül yaradandan sonra, bir belə fərqləndirəndən sonra yenə də aşıq adını öz üstündə daşıyır. Bəlkə bundan sonra gələn, aşıq Çəngizin yolunu davam edən şəxsiyyətlər aşıq adı ilə adlanmasınlar. Necə sən deyirik ki, Dədə Qurqud, Dədə Qurbani, Xəstə Qasım, bunlar hər biri bir yeniliklər gətirib adları qalıb. Ələsgər, Aşıq Ədalət, Mütləq. Bir dənə də yazılanda yazılanacaq da Aşıq Çəngiz deməkdir. Sənin o barmaqların olduğun yerdə, yəni, əlin danışsın, dilin danışmasın.
Çəngiz Mehdipurun aşıq sənətinə böyük bir xidməti, böyük əmək olubdur. Və o da bu ki, aşıq sənətin elmiləşdiribdir. Bir ifaçı 3 dənə hava çalacaqsə, 3 dəfə kök dəyişməli idi. Ona görə də bu biraz çətinlik yaradırdı. Çünki qədimdən sazın ancaq birinci simində melodiya çalınırdı. Amma Çingizin yaratdığı yeni sazdakı imkanlar artıq bu problemi aradan götürmüş. Yəni Çingiz sazı əvvəlki kökdə saxlasa da müəyyən dəyişikliklər edib. Əlavə sim gətirib sazına və digər tərəfdən də onun kökündə bir qədər fərqli kökləri həyata keçirdib və o fərqli kökü həyata keçirtməklə o sazda qədim ənənəni dəyişməyib, yəni olduğu kimi saxlayıb. O köhnəni saxlamaqla müasirliyi saza gətirib. Aşıq Çingizin də Təbrizdə yazdığı Aşıq sənəti haqqında Saz Məktəbi kitabı artıq daha bir gözəl bir töhfə oldu bütün saz ifaçıları üçün. Və mən o kitaba baxanda gördüm ki, Çingiz Mehdipur çox gözəl o saz havalarını, qədim aşıq havalarını hamısını nota salıb, onları kitabda dərc etdirib. Hətta bəzi havalar var ki, onlar bizdə çalınmır, o onları da axtarıb tapıb qədim aşıq havalarını. Bizdə adətən binəy qədimdən tutar ki, saz çalan, tar çalan, muğamla məşğul olan adamların çox nadir hallarda tutar ki, 100-dən 10%-nin not savadı olub. Amma nə yaxşı ki, Çingizdə elə deyil. Çingiz notu çox yüksək səviyyədə, kamil səviyyədə öyrənib, amma kör-körəni öyrənməyib, elə-belə savadı olmaq üçün öyrənməyib. Həm də aşıq havacatını, tutaq ki, bəzi naməlum, məsəl üçün, şübhəli bilinən ki, məsəl üçün, bu, o tədqiqat işi aparıb. Və tədqiqat işi aparmaqdan başqa, həm də onu nota keçirdib. Yəni ki, bugün kimsə, tutaq ki, filan havanı öyrənmək istəyən adam, Aşıq Çingizin köçürdüyü, nota saldığı havacatı götürüb, oradan öyrənə də bilər. Mən düşünürəm ki, Çingiz Mehdipurun aşıq məktəbi həm belə deyək ki, o ifaçılıq mənasında öyrətdiyi şagirdlər, o şagirdlərin də geniş şəbəkədə yayılması, həm də nəşr elədiyi kitablar və kitablar yolu ilə tədrisə verdiyi o qatqı çox bu günlər üçün də dəyərlidir və sabah üçün də çox əhəmiyyəti olacaq. Bizdə yavaş-yavaş aşıq dərsləri, saz dərsləri tədris yoluna girməkdədir. İncəsənət Universitetində var, tədricən konservatoriyada da olacaq. Amma belə kitabların olmamağı da görünür. O mənada o boşluğu doldurmaqda Çingiz Mehdipurun Saz Məktəbi kitabı çox önəm daşıyacaq. Onun yazdığı bu kitab elə bilirəm saza qoyulmuş bir heykəldir. Sazın heykəlidir bu əslində, həm də Çingizin heykəlidir. Mən çox arzulardım ki, Aşıq Çəngizin səsi olaydı. Uehara-san-ga biwa o hajimeta tohi kara aitai to omotteita ginyū shijin Aashiku. Sono uta to gakki no shirabe wa ima mo shomin no naka de ikizuite imashita. Thank you.
上原さんは琵琶曲の一節をチャンギーズさんに伝えました。日本とイランの心が重なり共鳴します。Çəngiz musiqi, aşıq musiqisinin təbliğində deyər əvvəlki bizim İranda, bu tayda, bəlkə də inqilabdan bu yana, yəni 30-40 il içində heç bir aşıq Çəngiz səviyyədə aşıq musiqisinə xidmət eləmir. Onun həm yetirmələri, sazda yetirmələri, solu ifada yetirmələri, həm xalqı musiqiyə, aşıq musiqisinə cəzb eləməkdə böyük zəhmətləri olubdu. Və bu zəhmət sayəsində idi ki, Aşıq Çəngizə demək olar ki, bizim böyük musiqi demək olar ki, qurumlarımızın tərəfindən ki, orada böyük musiqiçilər vardı, ona birinci dərəcəli nişanı nəri verib. Bu, doktorluq dərəcəli madildir. Bu dərəcəni almaq bəlkə o tayda da almayıblar bir aşıq. Bir aşıq ala bilmir ki, doktorluq səviyyəsində çata və dərəcə alır. Və bu, aşıq sənətinə 21-ci əsrdə Aşıq Çəngizin qazandırdığı hörmət və ehtiramdır ki, aşıq sənətini demək olar ən yüksəklərə, ucalara qaldırır. Çəngizin böyüklüyü orasındadır ki, bu, ola sədaqatlə xidmət elədi, məhəbbətlə xidmət elədi, böyük rəhlə, böyük sevgi ilə bu yolla getdi və hamımızı sevindirdi. Aşıq sənətinə çox böyük yeniliklər gətirdi. Azadlığı o, bilmərəm, o azad harada yaşayır. Onu həmişə elə bil özün çərçivədə saxlayır, kontrolda saxlayır. Onu orada sənətçi üçün biraz zülümlü bir şeydir. Bəlkə o haradasa pəncəki çıxardıb bir qolun rahat durub çalmaq istəyir. Necə? Ancaq ifa vaxtı hərdən görürsən ki, biraz qızışandan sonra o qəşək azadlığa çıxa bilir. Amma çox vaxtı həmişə özünə diqqətlidir ki, cəmaatın qarşısında o səliqəli görürsün. Çingiz sənətində və dostlarına qarşı və tanışlarına qarşı çox diqqətli və qayğıkeş adamdır. Ələsgər dədə deyirdi ki, aşıq olub tərgi vətən olanın əzəl başdan pür kəmalı gərəkdir. Oturub durmaqda ədəbin bilən, mərifət elmində dolu gərəkdir. Şahidlarına elə dərs deyib ki, bu adam dəri inacı musiqi dərs deyibdi, ədəb dərs deyibdi. Oturub durmaq dərsi deyibdi, kəmal öyrədibdi. Və deyərlər, yaxçı müəllim həmişə şahid olmalıdır. Yəni, bir tərəfdən örgəşməsin, bir tərəfdən örgədə bilməz. Biz Ustad Mehdipurun, mən çoxdan tanıram Ay Mehdipur. Mən bunun zindicanını ilə prosesində olmuşam. Mən əslən bu məqama gətirib çatdıram. İçinin o eşqidir, o tükənməyən eşqidir. Albert Camus'dan bir xəbərdar soruşur ki, toplum üçün siz kitab yazsaydınız, nə mənə yazardınız? Deyir, bunun 90 səfəsini, 99 səfəsini boş qoyardım. Axır səfəsinin, axır sətrinə yazardım ki, insanın yeganə vəzifəsi sevməkdir. O eşq olmasa, o sevmək olmasa, çiçik arzulardan böyük insanlar olmaz. Kitablarla bərabər sazlar da toplanırıb, meydanlarda yandırılıbdı. Amma o saz yaşayıbdı. Təzdən o külü dönüb saz olubdu. Və Çingizin göylərə yüksəltdiyi bu saz, o sazların, o yanan sazların ruhunu sevindirdi. Sevindirdi ki, siz getdiniz, mən sizin ruhumuzu qaldırdım.